Azərbaycanda 2 milyon 400 min nəfər insanın banklara borcu var. Banklar kimindir, bilirsiniz. Ya hakim ailənin, ya da ətraflarındakı oliqarxların. O insanların rəsmən 15%-i artıq kreditləri ödəyə bilmir. Yuvarlaq hesablasaq, təqribən bu 360 min nəfərdən söhbət gedir. Amma müstəqil ekspertlər deyir ki, əslində 60% kreditlərin ödənmə şansı artıq yoxdur. 60%-dən söhbət getdi, artıq burada 1 milyon 300 min nəfərdən də artıq insandan söhbət gedir. Baxın, ölkə əhalisinin böyük bir hissəsi bu yüksək faizlərlə bədbəxt vəziyyətə salınır. Əli Kərimli əhalinin kredit borcları üzərində ucuz şov düzəldəndə heç hesablayınmı ki, bəhs etdiyi 500 min insanın banklara ümumilikdə kredit borcu nə qədər edir və dövlət hazırda bu yükün altına girə bilərmi? Siyasətçi heç olmasa bir az realist olmağı bacarmalıdır və şəxsi mənafiyi naminə cəmiyyəti populist bəyanatlarla aldatmamalıdır. Ümumən bu rəqəm özü mübahisəlidir və mütəxəssislər daha kiçik saydan bəhs edirlər. Dünən imzaladığım fərman 800 min insanı əhatə edir və deyə bilərəm ki, bu fərmanın dünyada analoğu yoxdur. Bizim iqtisadi imkanlarımız yarandıqca ilk növbədə biz bu məsələni, problemli kreditlər məsələsini həll etməyə qərar verdik və bunu bacardıq.